Kimdir mənim düşmənim? Ən qorxulu düşmənim. Kaş biləydim bunu mən. O zərbə vurmamışdan kəsəydim yolunu mən. Kimdir mənim düşmənim? Yaxşımı qoyub yamanımı danışanmı? Yox. Eyiblərimi deyib arxamca gülənmi? Yox. Mənim nöqsanlarımı məndən yaxşı bilənmi? Yox, yox, yox. Özgələrin gözünü taxaydım öz gözümə. Özgələrin gözü ilə baxaydım öz özümə. Bacarsaydım bunu mən, bu dünyada nə dərdim? Mən onda öz özümü daha yaxşı görərdim. Onda eyiblərimə özüm düşmən olardım. Görsəydim öz özümü, onda mən olardım. Məni məndən gözəl görə bilən dostlarım, arxamca qəhqəh çəkib mənə gülən dostlarım. Gülün, elə gülün ki, çatsın qulaqlarıma sizin gülüşləriniz. Yamanımı danışın, elə danışın ki, siz mən də xəbərdar olun. Danışın, qoymayın ki, mən özümə vurulum. Kimdir mənim düşmənim? Ən qorxulu düşmənim. Kaş biləydim bunu mən. O zərbə vurmamışdan kəsəydim mən bunu. Ən qorxulu düşmənim gələrəm öhdəsindən. Ancaq özüm özümlə bacara bilmirəm mən. Bacara bilmirəm. Özüm öz əllərimlə bir gün bal içirəmsə, bir gün zəhər içirəm. Mən həyat yollarından ayaqlarımla deyil, əqidəmlə keçirəm. Əqidəmlə keçirəm.